Deməli, Vaç partisi sonrası uşaqlar görün nə qədər üzülüblər. Nə fikirləşirsiniz finala qalmamağınızla əlaqəli? Nə ilə bağlı? Finala qalmamağınızla əlaqəli. Belə də olmalı idi. Yəni, olmaq istəməzdi, amma belə də olmalı idi. Çünki Çingizi kopyalamışdılar birinci növbədə. İkinci növbədə də ki, qurban olaram bu etnik motivlərdən əl çəkən. Hamı bilir ki, Muğam bizimdir. Əl çəkin bu etnik motivlərdən. Orxan bəy, finala qalmamağınızla əlaqəli nə deyə bilərsiniz? Mələk xanım, finala qalmadıq. Reaksiya. Mən bu dəqiqə tək maraqlandığım budur. Angelina da səni sevir. Mənimki də budur. Finala qalmadıq, nə reaksiya verirsən? Delegasiyanın səfir. Şamxal bəy gəlib moda barəsində. Bir dənə mənə tutonu. Bunu Eldar eşidirsənsə, könüllü şəkildə çıx get delegasiyadan, xahiş edirəm səndən. Eldar avu. Bu videonu Eldara göstərə bilərsinizsə. İstefa. Eldar gələn il balayəliyini göndərir Evrovizyona. Osta fərqi. Ceyhun piyanında qəşən sözlər deyəcək. Finala qalmamamızla əlaqəli nə deyə bilərsin? Qaqa. Səhnə, final qalmamızın səbəbi oldu ki, azərbaycanlı prodüserlər öz əməyini qoymur. Azərbaycanlı prodüserlər, azərbaycanlı hər şeydə, yəni, öz pulla satır hər şeyimizdir. Biz söz verdik ki, 5 il ərzində Azərbaycanı minimum 3-3-yə saldırıq, minimum 3-3-yə saldırıq. Eldar bəyə nə deyə bilərsiniz buradan? Ürək sözlərinizi ala bilərik sizdən. Eldar bəyə sözüm oldu ki, Eldar bəy hürmətim sonsuzdur. Başqa deyəmə. Məsələ, şəxsiyyətinlə işimiz yox. Qalib olub, qalibimiz olub. Bizi Eurovision qalibi kimi şanslıdır. Akşin, Amin və mən üçümüz söz verdik ona. Biz onun görüşünə gedəcəyik və bizim mahnımız seçilir. Ay, çox böyük ümidlərlə biz dünən yarışmanı gözləyirdik. Demək, çox böyük ümidlə mənim özüm Avroviziya musiqi yarışmasını gözləyirdim. Bizim iki oğlan, müğənni oğlanlarımızı çox bəyənirdim. Çox bəyənirdim. Mən düşünürdüm ki, biz lider olacağıq. Mən belə düşünürdüm. Orada Muğam, ay, necə gözəl səslənirdi. Bir çox adamlar demək olar ki, bir çox deyəndik ki, elə Azərbaycan hamı əyləşmişdi monitorun qabağında, gözləyirdilər. Biz finala keçə biləcəyik ya keçməyəcəyik. Mən düşünürdüm ki, elə birinci biz keçəcəyik finala. Təəssüflər olsun. Təəssüflər olsun. Gənclər eşitdiniz. Onlar bu yarışmadan sonra bizim uğursuzluğumu görüb küçədə, Bakı küçələrinə çıxıblar. Sadəcə olaraq da o yarışmadan sonra öz belə bölüşüblər fikirlərini. Daha nələr gözləyirdilər. Nəticə bu oldu. Və eşitdiniz ki, orada Eldar Qasımovun adını bu gənclər də çəkdi. O Eldar Qasımovdur ki, bizə birincilik gətirmişdi Azərbaycana. Təəssüf ki, indi gənclər onun istefasını tələb edir və deyirlər ki, Azərbaycan segmentində həmçinin Eldarın Instagramdakı sonuncu postunun altında bu barədə onlarla şərh yazılıb, vəli yazıblar. Bildiriblər ki, Eldar Qasımov 2 ildir delegasiya rəhbərliyi edir və bu müddət ərzində biz finala keçə bilməmişik. Doğrudan da 2 ildir biz gözləyirik, çox gözləyirik, çox. Mənim özüm çox həyəcanla gözləyirdim, təəssüflər olsun. Və heç kim və Eldar Qasımovun istefa verməsini tələb edir gənclər. Gördünüz siz özünüzdə. Bilmirəm, nə qədər düzdür günahlandırma falan. Hər halda mən gənclərin fikrini daha doğrusu, onlar da dinlədilər. Onlar da uğur nailiyyət gözləyirdilər. Amma bütün günahları mən düşünürəm Eldar Qasımovun üzərinə atmaq və ondan istefa tələb etmək nə qədər düzdür. Təbii ki, bunun növbəti yarışmalarda bizə uğur gələcəksə, biz onda cavab verəcəyik. Onlar bizə cavab verəcək ki, bax, belə oldu, Eldar bunu etdi, daha yaxşı oldu.